ifadəsi yeri süpürür. Kimi deyirsən? Nazlar deyirəm də. Deyirəm axı. İrəli cünə əsli məndən də bir cür danışırdı. Mən sənə deyirəm də bəh. Baba, əmə oğlusudur da. Olan da. Əmə oğlusundan ona nə rəhsi var? Bax, görün bir. Məyə sən bilmirsən. Yəni? Deyirlər, Məhərrəm xan gəlmə xələn nazları alacaq oğluna. Vah, vah, məyə qız qurtulub. Şayət. Qoyləyə gələfəm, əlləmi bəfəm. Məşəm əzələ də baxalar şübə. Kilosunda onu ki, məncə harçıq verə. Özü bilir. Ondan bəyət döyür. Deməsən ha, üzünə də gətməz. Əzə bələ, bəsən hələ? Seçmə başını. Tez gələtə evdə keçi yox. Məyəsən, gətməsən? Mən gecəyim Yaşar cilə. Əslən, bir gün gələcəm. Bə sən nə dəyirəm? Bir gün, sabah, bir gün, daha bir gün, irəli gün, mən nə bilim, nənə gələcək də. Çox arzu edim, indi sən də ondan gələrdin. Mənə sən Allah köhnə sənə nasıl olurum? Arzum ürəmdə qaldı. Allah Allah. Və mən mükətdə qaldım, giyir mükafətə. Nənə. Əli dövlət şəhəd olmasaydı, indi mən də dərsimi qutarmışdım, gəlmişdim. Nə bilim, şəhəd həq sənləndir. Həq ki, mənləndir. Qurban oğlum, indi ki, əslən dərsin qutarıb gəlib, da bu kətdə onunla yaxsı adam olmayacaq. Ürəyən gəldi. Deyəniyəcək o da, ötür də. Nənə, bunu verəcəm qaləmcilə. Hə. Qurban. Maşallah, boğayan qurban. Mənləsə, hə? Aslan da cevap getirir, onunla sen dedenceden de söz vermişti. Ben ne bak? Ne bak, nökən oğlum, aradan gittik biz ahıba, bir iş görün ahıba, bu dur olmaz şahit. Hələsmə, gün sabah, ne bilen bir özüyüm, bir gün ağlayıbsam, ölməz. Baba, günü de ağlarım, her nəmrə desəz elərəm, buyur. Sağ ol, sağ ol. Niye qoyuram seni öləsən, sənə bir şey olsa kapamı. Ye ki de öldürürəm, bu daha. Ulan birinden özünü eylə öldürürəm nərdə. Yaxsı da ağzım acı. Nənə, nökən oğlum, sən nəmrə desən, mən deyirəm, ah, göz üstə. Məyə bir dənə nənə bundan artıq balasını nə istəyir? Çox şükür Allah. Nənə, ki nənə deyirsən? Əl çək də o. Əl çəkməyəcəyəm, canıyını da alacaqəm. Hara gedirsən? Gedirəm, eşşəmi qəşə oluyam. Başma xeyr, əvvəl özüyün qəşə olu, xoxal. Ay nənə, ki nə sənə nəmin olub? Elə Allah səni mənə verəndən hərzada olubdur. Bə deyirəm, davarlığa çölə çıxatmayacaqsan. Axı, mən başı daşlı bu davarların əlindən qurtulan günüm yoxdur ki. Nənə, bir gün vaziyyət. Axı, oğlan, məyə mənliqdir. Mən özüm gedib davarlarından danışaram. Oğlan, gənə səfihlədin? Mən ölüm. Bir gün yeməklərə getməyin, işim var.
Sabah iki gün əvəzini yeməkləyin. Olar? Nənə, davarlar izayəti xeydilər va. Allah ya məni öldür, ya bu bayrama biraz əğil ver. Bax görüm, axı bir yeməyənə xəbərdir. Əslində da şələcək da, məyi adından çıxıb nənə. Vah, veylə, bə bunu biraz tezdir da. Vay, nənə bə hara? Vay, dayan görün bir. Nənə, sənə nə oldu? Vah, veylə. Eşə, hardasın? Salam yağlanım. Ne işe gelir? Çalacağım. Tersi. Salam hadi. Salam. Ey baş, sana ne kıyım? Allah'ın ağırmaz. Gözlerin ağırmaz. Yallah. Meşteve gözün ne desen? Kadayın ağlam. Şükür. Hariye cedidin. Vallahi düzü geldim deyim ki, onların ki kırdı uşakları var, cedisinden nehzet kabağına. Büyük şehirden gelecekler vaksan buralar. Diyelim bu da bir cüre oyundu da, ha? Beçarçılıktandı da. Ne mi ne? Ne mi nerede siz değilsiniz? Faksan maksan da. Seninle bayitli meştevet. Da sen bu sözü diyenden sonra çiçeklerden bizim ne intizarımız olabilir ha? Faydasız değil meştevet. Uşakların nakuşlamalarının kabağını alır. Hadi. Değilsen da. Ayyub, bala kebi bura. Salam hacı. Salam, keyfin necədir? Sağ olasın hacı. Deyirəm Məş Zeynal evdə. Bəli hacı ağa. Qışları necədir bu? Yatıb da, gecə birə sancısı var idi. Allah səhət versin. Sağ olasın. Ayyub, bala yolun üstə gedə-gedə qapıları çalasan, deyəsən ki, hər kimin cıqqanı axırdaca uşağı var, gətsinlər nehzət qabağına. Günləri Behtəşdən gələcəklər, baxsan buralar. Gözüm üstə, hacı. Sağ olasınız, bala. Xoş gəldin. Salam yetirmək Zeynələ. Deyirəm, duydan ilə faydası var. Bəli, eşitdiğin fələcin qabağını alır. Deyirsən də. Məhərəm, məhərəm, bir dəqiqə dayan. Salam, hacı. Salam, keyfin necədir? Sağ olasın, hacı. Axı, bəs sən gələ indi işləməyəsən ki. Sən gələ indi hər işdən əl üzəsən. Hacı, baxçadan gəlirəm. Gedirəm evə, əyləşəm görəm nə vaxt gəlir. Bu da bizim sitləmiz. Allah hücumumuzu xeyr edəsin.
Bilaxara Allah'ın köməkliyi ilə intizarım başa çatdı. Bəli, hacı, deyirəm, kaş Tuba diri qalaydı. Oğlunun gəlməsini görəm. Baba, Allah rəhmət eləsin. Allah'ın məşiyyətindən ki, qaşma olmaz. Aşışırlıq eləmirəm, hacı, amma rəhmətlik çox həsrətli dünyadan getdi. Olsun da. Da demədik ki, qüssəyə cumasan. Çətdi indi hamı müntəzirdilər ki, əslən neç ildən sonra kəndə geçsin. O bizim ümidimiz, gözümüzün ışığıdır. Allah sizdən razı olsun, həzi. Deyirəm ki, da indi hər işdən əl üz. Get özüvə bir yetiş cəmətçidə. Olsun, həzi. Bəkə deyirəm, nohara kimin gəldi? Əyə də gəlmədi, hətmən axşama gələr. İnşallah. Mən də gedirəm məçidə, müntəzirəm. Olsun, hacı. Mən gedim, hazır olum, gəlir. İnşallah gələr. Xoş gəldi. Hələli xudafiz. Gözüm üstə. Allahın əmanında. Altına pizza sarcını. İstemez. Neyini yiyecek? Kutuldun gel aşağıya işim var. Olsun. Resul, ne haber? Ne ve neden? Gelenden, cedenden. Meğe karar idi biri gele. Məşə Muharramın oğludur. Əslan? Məyə, Məşə Muharramın neçə oğlu var? Bugün gələcək. Mən səndən soruşuram. Və mən hardan bilim? Gör kimdən mən sual soruşuram. Gülzar! Mən gedirəm. Nahar üstü sən də gəl ha. Yer üstə çox işimiz var. Muharramın oğlunun pişvazına getməyəcəksən? Nə vaxt gəlin? Nahar ya axşam üstü gələr çatar da. Baba, axşama kim ölə, kim qala? Rəsul? Bəli. Məndən gəlmirsən? Bə, burada işim var axı. Oğlan, düş gəl aşağı. O sənin işində. Telli özü yer verirlər. Qaç görüm. Da gələk gedəsən da, pis işdir. Gedərəm, hətmən bir baş vururam. Qaç görüm. Əbbərəkanına. Kişi ağır işdən qaçmaz. Bildin? Düş qabağa görüm, biz getdik. Xoş gəl. Ola, aferin. Baba, nəsəl olur? Və oğul, sən demirsən mən indi getsəm çölə buzu bədənimi gün yandırar. Qaç görüm, qaç əvəz elə. Bu nəm nədir libasın? Salam, yaşarcan, şefin necə? Təşəkkür edirəm, sağ olasın. Aşıqdan nə xəbər qayıdıb? Yox, şəhərdədir, gələcəkdir onda. Sizin şəhər istəyəcə. Sağ olasın. Mən baxısın. Təşəkkür. Xalam gəl evdə? Ha, evdədirlər, gəl içəri. Get, biz də gedirik baxçaya qayıdıq. Salam, xala. Salam, bəz oğlu. Buyur, buyur. Hani gəldin? Gəcəyim. Ha, bərəçkənlə, ucun ha. Şəhər, xala. Necəsən, bacı oğlu? Sağ olasan. İstədiyim balı da gətdim. Əllərin ağrımaz. Hara qoyun? Ver məni, ver məni özüm apar. Telli! Telli! Bəli, nənə. Gələ şaya bir çay ver. Gəldi. Xala oğlun gəlir. Salam, Telli. Salam, xala oğlu. Görünüşe teyze.
sağ olasın. Gülcəz xala neyini? Ey, siz soruşanı vardılar da. Can atmazı tapaca atma Yaşar. Şoklu qalarım baba. Salam, hoş geldiniz. Salam, Allah razı olsun. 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 Buyurun, buyurun, buyurun. Siz buyurun. Gidelim. Siz buyurun, ben canım hıfnatsın. Salam, Maş Süleyman abi. Aleyküm, salam, Allah'ım anne. Qonağız var. Behdar'dan geldiler. Deyirəm ki, aş kəndin əhlinə deyərdim, uşaqlara gətirərək burada vaksan vurduraq. Nə xoşluq gəlir? Xeyr, vaksan fələc ətfaldır. Qətrədir, qoymur uşaqlar fələc ətfal tutaraq. Xoşdur da. Rəsul oğul eşitdin ay müəllim nə dedi? Qaş hamıya xəbər ver gəlsinlər. Kəş özünüz buyuraydınız. Axı siz şuranın uzvusuz. Cəmaat da yaxşı sözünüzə qulaq asarlar. Çare yoxdur. Oğul, sən qaş baxçaya, mən burada gəldim. Qaş görüm. Çəşm. İşiniz rast olsun. Mənim gözüm üstə. Çəşm. Salam, ərəbə mi? Salam. Yorulmuyasan. Yorulmuyasan. Ne diyorsan? Çok sağ ol, əmi. Siz ucadan danışın, mən də işidim də. Həm oğlunda ki gəlir də. Gəlir ki gəlir. Sizə nə rəqdi var? Çoxlarının gözün çıxardı. Düşmanlarının gözün çıxardı da bizim kim niyə? Siz nə vaxtdan belə dost olubsuz? Hoş, hoş, hoş. Eyvim, ben seninle neyirəm deyəm, hoş. Yani dayan da, hoş. Hoş! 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 Ay, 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 ay! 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 Selam Nazlar! Eşeğim kıçımı bırakmadı, kelle mellek üstten açtım aşağıya. Korkmadın ki. Baba, işimizi görə.
Öz balam kimin istiyorum aslanı. Bayram Hardali. Allah onu əməlimdən alsın. Nə bilim hansı cəhənnəmdədir. Hatman bilmirəm. Bayram bilmiyor ha. O mənim yadıma saldı. Ürəyim bəh döyünür, məhərəm. Hardan bildin? Səsini eşidirəm. Ay bala, bala. Bala dərdi səni qocatdı məhərəm. Məni bayram, səni də əsləm. Məni ayrılığına uzaqlıq yıxdı. Bir də Tuba'nın ölümü. Rəhmətdir. Kaş o da burada olaydı. İsmət. Çoxdandır buradasan? Bayram demək həmin qaçdım. Bacım balasıdır. Mənim boynuma da Tuba'nın yerində oldu. Arzısı göylündə qaldı. Mühəndis balasın göylündə. Deyirəm, məhələ, indi əslən çox dəyişir. Bir dərəsin soyaram. Mühəndis səhlidir. Döhdü dursa ha, bu kətlidir. Mənim oğlumdur. Buralıdır. Başı ərşə də dayansa, bizi dona bilməz, əslin itirə bilməz. İtirsə mənim oğlum deyil. Yazlar! Yazlar! Bahadır, necədir? Oh, bir də mənim damdaq kəssən, ha, bu başma tayının kəlləni görürəm, ha. Mənim əlimdən hisslənibsən, Nazlı. Danışma, yoxsa dadaşımı çağırdım, ha. Axı, mən nə deyirəm ki? Allah, Əkbər o, dedim, gəl səsiyim. Hələm ki, vuramadın. Salam, salam. Keyfət var? Sağ olasın. Nə var, nə yox? Sağlığın, Hacı, sağlığın. Nə xəbər? Valla, Hacı, bu əslanın gəlməli, homunu elə bu dünlə gələn edin. Yox, inşallah gələcək da. Deyirəm, Məşsiləyman, dəqiq saatin ağa turab bilər bu. Gedək bir soruşaq. O da qəşək sözdür, Hacı, bir soruşaq. Soruşaq.
سلام علیکم آقا. سلام علیکم آقا. سلام آقا. حالت چطور؟ سلام آقا. یافتم. آقا خیر ول انشالله. خیر انشالله. بله. دیرم آقا تو را. جانم. سن بیلیسن چند ماشینلار ساعت نیچه دیت شلا برا؟ والله هزار کاله. تو سخ مخلارنا. ممکن نیست بعضی جنر چند سالیش ماشین جن میاد. آخه با بیز هردم بله بیلیک چی چند ماشینا جالب لیا جالب دخلا یا یو؟ اصلا نجوره؟ بله دا. آقا سخ راحت. Bende az sayıya gidip terminale zar vururum, soruşarım da bize de. Vay Allah işin biraz gelsin, sağ olasın. Buyur şöyle kaçsın. Buyurun. Hadi buyurun. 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 Buyur. Ne haber? Hala tişörtün yoktu. Tutmur. Alo, terminaldı, chat terminali. Salam ağa, yorulmuyorsunuz. Ağa, bir balıcına arzım vardı. Bəli. Alo, alo. Qat elədi. Aliyem qurban durab, bir də tut. Mənim əqidəmə əl saxlayıq. Bir saata gəldilər, heç. Gəlməsələr, hətmən maşin yox imişdi. Az Süleyman, gene bilməyimiz xoşdur. Bəli. Zərəli yoxdur ki. Pəs yola düşüblər. Daca, bu xəttin məhsulundan soruşdum da. Deyirəm, həzi gedək yol üstə. Məşəmə Hərrəm Gül mənbiləsi oradadırlar. Buyurun. Baş Süleyman, bak ben bu sinle yetişmişim ha. Bire bir zat görmemişim. Ki kendi ahli hamılıkta öz balasının pişbazına çıkan. Niye? Aşık Bulut'un şahit oğlun cahitlerinde kıyamet idi hacı. O ayrı, şartlıkta deyirəm. Aha. bir dakika sabr eləyim mənlə buranı. Bağlayayım bu hamılıkta gidin. Öyle bir dakika sözü verin. Buyur hacı. Geldi.
Bir vaxta qalmadı. Nə bilim. Telli tək qalıb çağır gəlsin bura da. Telli, qızımca əyləş burada da. Orada niyə durmuşsun? Sana bazı çok yubanım. Ben de çok niyaranım. Hiç inanmıyorum gene. Aslında da gelmiyor. Geçti ha. İlahi dünən idi. İyi ama aslan senden şu evde çıktı bu. Oho, senden necə? İkizdə bağım getdiniz de danışqa. İki gün təməmişdə atıl-atılı qayıtdın gəldi. Ağlıda daşın şahid olmağa bası ol. Yoxsa mən də qalardım dərsimi okuyardım. Mənə yox ki yaşar, mənə yox. Ama nə yalanı? Deyirəm ağlıda daşın şahid olmağa bası ol. Lap da ürəkdən yalan deyirsən. Tez qardaşın qaziyyəsini salmağa bağ. Yaxçı olan, xala qızı neşk adamızın da qanlıqdan da qoyar, dəstən də qoyar, işdən də qoyar. Ara qaçsan, gəl bura. Adam birini deyəndə birini də eşidər. Eşidirəm də. Dostluqda mən heç sadı səndən gizlətməmişəm. Bəli, sən necə? Gizlədibsən. Nə mənəni? Nazların qəziyyəsi. Nə nazların qəziyyəsi? Aslanın dərsi qutuldu. Qutusunda? Qayıdı kəndə. Əm oğluyundan da, əm qızının kəbinin göylərdə kəsiblər. Sən də onların əm nədir? Ayra. Kəs səsi! Selam. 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 Selam.
salam. Gelmiyor falan. Salam amca. Aslan dadaş geldi! Aslan dadaş! Aslan dadaş geldi! Aslan dadaş geldi! Aslan dadaş! Oho! Gel elem ne olur bu cide cümle kuzun? Katip de! Gediremoy to